Hər birinizi xoş gördük, salamlayırıq və bugünkü tədbirinizin aparıcısı mən Rüfət Nadirli olacağam. Bugün təqdim olunan sertifikatlar təkcə bir sənət kimi biz bunu görməyəcəyik. Bu sizin zəhmətiniz, səbriniz və öyrənməyə olan sevginizin rəmzidir. Hər birinizi səmimi qəlbdən salamlayıram, xoş gəlmisiniz deyirəm. Həqiqətən belə bir gözəl qiyafətdə bizim məzunları görəndə ürəyimiz açılır, sevinirik və əməyimizin nəticəsinin bəhrəsini görmək bizim üçün təbii ki, çox xoşdur. Və məqsədimiz Azərbaycanda beynəlxalq səviyyədə tanınan kvalifikasiyaları təqdim etməkdir. Gənclərimizə beynəlxalq arenalarda qapı açmaqdır və əminliklə deyə bilərəm ki, bizim vasitəmizlə, bizim proqramları bitirən yüzlərlə, bəlkə minlərlə tələbə var ki, onlar nəinki ölkə səviyyəsində, hətta ölkədən kənarda, xarici bazarlarda çox yüksək səviyyədə fəaliyyətlə məşğul olurlar və sədaları daim uzaqlardan gəlir. Hər gününüzə uğurlar arzulayıram, can sağlığı arzulayıram. Mən həmişə Baratsonun adının yüksək səviyyələrdə çəkilməsinin şahidi olmuşam. Və əmin edirəm ki, siz də çox düzgün etmişsiniz ki, Baratsonda gəlib bu sertifikatlara sahib olursunuz və siz bilik almaqla, başarı əldə etməklə özünüzün həyatınız üçün belə bir termin var ki, özünüzə kapital qoymuş olursunuz. Bu kapital inşallah gələcəkdə sizin fəaliyyətinizin daha yüksək, daha tələbkar, daha tələbat olan bir peşə kimi ölkəmizin ümumi rifahı naminə istifadə olunacaqdır. Mən istəyərdim ki, Baratsonun məzunları və əminəm ki, elələri də var ki, ölkəmizdən kənarda fəaliyyət göstərirlər. Ona görə hər birinizə uğurlar arzu edirəm. Bugün münasibəti ilə sizləri təbrik edirəm. Məqsədimiz yalnız sertifikat vermək deyil, bilik, bacarıq ötürməkdir və onun gələcəkdə bəhrəsini görməkdir. Bəzən tələbələrdən geri dönüşlər olur ki, çox sağ olun müəllim, sizin də belə deyək də təlimlərdən faydalandıq, iş tapdıq. Bu da bizi həqiqətən qürurlandırır. İnşallah ki, faydalarımızın daha çox olmasını arzu edirik. Baratson tədris elədiyi Evi Tədrisdən də tədris proqramı ancaq Baratsona məxsusdur. Və neçə ildir Baratsonda bu tədris olunur. Və maliyyə sahəsinə, daxili audit bu sahədə başlamaq istəyən şəxslər bundan mütləq şəkildə faydalana bilər. Mənim fikrimcə maliyyə sahəsində olan hər kəs F3-ü mütləq şəkildə bilməlidir. Əgər F3 bilmirsə, onun proqramını qəbul edilmirsə, maliyyəçi ola bilməz deyə düşünürəm. Hər kəsə uğurlar arzu edirəm və hər kəsə təşəkkür edirəm. Bizim keçirdiyimiz daxili auditor təlimi təşkilatın bütün proseslərini əhatə edir, sadəcə bir istisna var maliyyədən başqa. Yəni ki, burada əksəriyyətiniz maliyyə kursunu keçmişsiniz, maliyyə və mühasibatlığından sertifikatlar alırsınız. Bizdə isə maliyyəni istisna edərək liderlikdən tutmuş, rəhbərlikdən tutmuş, ta bütün başqa proseslərə qədər insan resurslarının idarə olunması, satın alma, satış, əməliyyatların idarə olunması üzrə bütün bu təlimləri keçiririk dəyərli tələbələrimizə. Bugün sizin göstərdiyiniz əzm, intizam və öyrənməyə olan yanaşmanın qiymətləndirildiyi gündür. Açıq desək, ISO standartlarını dərindən anlamaq asan məsələ deyil. Bu sadəcə məlumat yox, bu düşüncə tərzidir, düzgün analiz etmə bacarığıdır və proseslərə fərqli baxış tələb edən bir standartlardır. Və siz bu mərhələni uğurla keçdiniz, başa vurdunuz. Sizi bu nailiyyət münasibətilə ürəkdən təbrik edirəm. Sertifikat almış bütün şəxsləri təbrik edirəm. Düşünürəm ki, bugün hər birimizin özümüzə verəcəyimiz ən böyük faydalardan biri şəxsi inkişafla bağlıdır. Və bu baxımından da Baratson tərəfindən də kifayət qədər çox şaxəli təlimlər və tədrislər göstərilir və bu proses, təlim-tədris prosesi, özünün inkişaf prosesi daimiliyi tələb edir. Bu səbəbdən hər birinizə daimi inkişafda olmağı və yeni uğurlar əldə etməyi arzulayıram. Hansı təlimə qoşulmağından asılı olmayaraq bütün tələbələrimizə həyatın hər sahəsində uğurlar arzu edirəm.
və bizə çox xoşdur ki, sizi kimi gözəl insanları tanıyırıq. Yəni bizim ən böyük qazancımız bu həyatda yaxşı insanları tanımaqdır. Çünki dünya yaxşı insanların üzərində dayanır. Hər birinizə təşəkkür, çox sağ olun, nə yaxşı ki varsınız. Sizi tanımaqdan çox məmnunam və qürurluyam.